Əziz dostlar, əziz qardaşlar, hamınıza uca Allahın salamı ilə salam buyururam. Assalamu alaykum və rahmetullah və bərəkətu. Sonra uca Allahdan istəyirəm ki bu məclisimizi öz dərgahında xeyirli elə məclislərindən yazsın və bizlərə bilmədiyimizi öyrətsin və bildiklərimizlə əməl etməyə müvəffəq eləsin. Həmçinin qalxarkən bizləri bağışlanan qullarından etsin. Və bugünkü mövzumuz Çox saylı suallardan irəli gələn bir mövzudur və həmçinin çox vaxt da bəzi insanların bu məsələni düzgün qavramadıqlarına görə bu mövzu barədə danışmağı özümüzə borc bilirəm və həqiqətən də zəruridir. Çünki insanlarda çoxlu sual yaranır ki, niyə görə bu iş belədir? Bildiyimiz kimi İslam dini kamil bir dindir, tam bir nemətdir. Əliyəum əkməltə lakum dinəkum və atəməmtu əleykum ni'məti. Bu gün sizə olan dininizi kamil etdim, sizə olan nemətimi tamamladım. Bu din din olaraq tamdır, nemət olaraq din olaraq kamildir, nemət olaraq isə tamdır. Ona görə, eee, bu dində hər hansı bir fəqhi ixtilafları insanların görməsi, elə bilirlər ki, bu nə isə dində bir xəlaldir. Birincisi, onu qeyd eləyim ki, bugünkü mövzumuz İslamda baş verən ixtilafların səbəbləridir. İkincisi ona deyim ki İslam dinində ehtiqad məsələlərində ixtilaf yoxdur. Yəni ehtiqadın usulun kökündə, əslində özəyində ixtilaf yoxdur. Bəzi fiq, bəzi ehtiqadi məsələlərin furularında, yəni qollarında hansı ki onlarda ictihada yer var, ehtimal olunan məsələlərdir, onlarda ixtilaf vardır. Onlarda İxtilaf vardır, amma məsələnin əslində yoxdur. Misal olaraq sizə bir nümunə verim. Allah Taalanın qiyamət günü görünməsi əhlüsünnə vəl-cemaə al alimlərinin icması ilə sabittir. Lakin peyğəmbərimiz sallallahu əleyhi və səlləm merajda Allahın dərgahına Sidratul Muntahaya-ya qalxdığı zaman Allahı görüb yoxsa görməyib, bu məsələ İslam alimləri arasında müzakirə müzakirə mövzusudur və ixtilaflı bir məsələdir. Bəziləri deyir görüb, bəzilərsə deyir ki, görməyib. Və beləcə başqa digər məsələlər. Məsələnin kökü icbadır. Və bu da Allahın bir nemətidir ki, etiqad məsələlərində ixtilaf yoxdur və bu da dinimizin həmçində kamilliyindən və gözəlliyindəndir, necə az öncə dediyim kimi. O ki, qaldı ki, fiki məsələlər, fiki məsələlərin böyük əksəriyyəti ixtilaflıdır. Ona görə e, İbn Əmun zərhəməhullahın ixtilaflar adlı kitabına baxanda görürsən ki, ciltlərlə kitabdır. Lakin icma kitabına baxanda görürsən ki, bir kitabçadır. Çünki fiki məsələlərdə üzərində icma olunan məsələlər çox azdır. Bəs yaxşı, İslam dini kamil bir din, tam bir nemətdirsə, niyə görə bu dinin əhkamı məsələlərində ixtilaflar var? Bu ixtilafların baş verməsinə bir çox real səbəblər vardır ki, niyə görə bu məsələlərdə ixtilaflar yaranmışdır. Ən birinci səbəb odur ki, bu ümmət üçün bir imtahandır. Fiki məsələlərdə məsələlərdən. Bir çoxunun ixtilaflı olması bu bir Allah təala tərəfindən qullarına olan imtahanıdır. İkinci yondan isə buna bir çox səbəblər var. Bir səbəblə, yəni ki, gözdən keçən məsələ deyil. Buna bir çox səbəblər vardır. Həmin məsələlərdən, səbəblərdən daha doğrusu, birincisi insanların fərhəmlərinin müxtəlif olmasıdır. Çünki bəzi məsələlər barədə Konkretli bir dəlil yoxdur. Nə Qurani-Kərimdən, nə də Peyğəmbər sallallahu əleyhi və səlləmün sünnəsindən. Dəlil yoxdur. Bu zaman artıq alimlər ictihad edə bilirlər. Alimlər ictihad edə bilirlər. Və alimlərin də, ümmət insanların da fərhəmləri, anlamaqları müxtəlif olduqlarından dolayı məsələlərə müxtəlif fikirlər söyləyiblər. Və ya xodda ayətdə, və ya xodda hər hansı bir hədisdə məsələ qeyd olunub, lakin o məsələ mühtəşəbehdir. Yəni mənası birdən artıq mənaya ehtimal olunan dır. Misal olaraq iddə müddətinin quru sözü ilə ifadə olunması. Bu ərəb dilində ay mənasını da verir, heyz mənasını da verir. Ona görə fəqehlərin bəziləri də baxanda görürsən ki, bunu 4 heyz olaraq izah eləyirlər, bəziləri isə 4 ay olaraq izah eləyirlər ki, əri öləm qadın bu qədər iddə müddəti gözləməlidir. Görürsünüz, məsələ Qurani-Kərimdə sabittir. Lakin o kəlmənin birdən artıq mənaıya dəlalət etməsi alimlərin fəhmində, yanaşmasında fərqliliklər yaratmışdır. Və bu kimi olduqca çoxlu misallar vardır. Və həqiqətə də deyəndir ki, Allah Taala insanların başqa digər güclərin, qüdrətlərin birinin digərindən fərqli yaratdığı kimi, insanların fəhmin də, anlamın da, yanaşma tərzi də birin digərindən fərqli yaratmışdır. Hətta bunlar alimlər olsa belə. Ona görə bu səbəbdir ki, müxtəlif, fərqli rəylər, görüşlər söyləmişdilər. Buna ikinci səbəb, onu demək olar ki, dəlillərin əzbərlənməsi, dəlillərin əzbərlənməsi. Çünki neçə-nəcə alimlər olub ki, onlara bəzi hədislər çatmayıb. Və neçə-nəcə alimlər olub ki, başqalarına çatan hədislər onlara çatmayıb. Və ona görə onlar əlində olan dəlillərlə hökm veriblər. Bunlarla öz əlində olan dəlillərlə hökm veriblər. Nəticədə biz ortada bir ixtilafın hasil olmasını görürük. Amma həqiqətdə isə hər ikisi dəlillə hökm vermişlər. Və yaxud da bir alim bu məsələnin nəsx olmasın bilir, çünki nəsx belədir ki, belə bir şəriətdə qayda var usulda. Nəsx hər hansı bir məsələdə nəsx olunursa, yəni hökmü qüvvədən düşürsə, o nəsxi gətirən özü kimi bir dəlil olmalıdır. Yəni bir şey dinimizdə sabittir ayətlə və ya hədislə və o nəsx olursa onu digər ayə və yaxud da hədis gəlib nəsx eləyə bilər. Aydındır? Nəsx eləyə bilər. Ondan sonra bəli. Onu da bu birinə çatdırıb digərinə çatmır. Bu da ixtilafların hasil olmağına bir səbəbdir. Və yaxud da dəlillərin hifz olunması hər iki tərəfdə var. Yəni hər iki tərəf bu məsələdə bu hədisin olmağını bilirlər, lakin birinə görə bu hədis zəifdir. Digərinə görə isə səhihdir. Çünki bildiyiniz kimi, daha doğrusu hədis elmindən anlaşığı olanlar bilirlər ki, hədis elmi çox ictihadi bir məsələdir. İctihadi bir məsələdir. Onda gəl ricallər elmi var. Hədis elmi iki yerə bölürlər. Elmü rivayət, ilmu dirayet. Rivayət mətnlərə deyilir, dirayet isə hədisin sənədinə deyilir. Hədisin sənədinə deyilir ki, o sənəd silsiləvi olaraq kişilərdən və yaxud da insanlardan ibarətdir. Və həmin o silsilədə olan insanların həyatı, eee, cərh tədil alimləri tərəfindən müxtəlif verilən hökmlərdən dolayı, hədisə hökm verən mühəddislər tərəfindən fərqliliklər daşıyır. Məsələn, bir insana bir alim deyir ki, bu etibarlıdır, digərsidir etibarsızdır. Və beləcə onlarla alimin fərqli görüşləri var bir insan barədə. Ona görə mürəhəssin səhih və yaxud da zəif olması yönündən müxtəlif rəylər ortaya çıxırdır. Və ona görə neçə-neçə yüzlərlə məsələlər var ki, bir alimlər bu hədisi səhih görərək bu məsələyə bu hükmü veriblər, digər alimlər isə bu hədisi bu zəif gördüklərindən də dolayı həmin məsələdə fərqli görüş söyləyiblər. Ona görə bu da çox əhəmilidir və bir çox fiqhi məsələlərdə ixtilafın düşməyinə səbəblərdən də biri budur. Birinci dedik, e, hədislər satıb çatmaması, ikincisi isə o hədislərin zəifliyi konusunda aralarında ixtilafın olması. Həmçində nəsx mənsux məsələsi də birinə görə bu məsələnin hükmü nəsx olub, digəri isə onun nəsx edən dəlil əlində olmadığına görə onu nəsx olmamış sayaraq fərqli hökm sö söyləmişdir qarşı tərəflə. fərqlənərək. İkincisi Elm tələb eləməkdə birinin hərisliyinin digərindən daha güclü olması. Misal olaraq İmam Buxari, İmam Buxari illərlə Səhih kitabının üzərində işləyib və İmam Buxarinin əziyyətindən, zəhmətindən baxanda, İmam Buxarinin səfərlərinə baxanda bu yaxınlarda ə, qarşıma bir şəkil çıxdı. Həmin şəkildə xəritə üzərində İmam Buxarinin səfərlərini cızmışdılar. Yəni qırmızı ilə sanki navigasiya kimi düzmüşlər ki hardan hara hardan hara hardan hara səfərlər eləyib. Yəni adam Təyalanin qatarı ondan sonra avtomobilin olmadığı vaxtlarda bu boyda məsafələri qət edib ki o dəlilləri topalasın, o səhih kitabını yazsın. Bilirsiniz eləmdir. Və başqasının İmam Buxari kimi himməti olmadığından dolayı, onun qədər olmadığından dolayı Onunla İmam Buhari'nin görüşü arasında nə qədər fərqliliklər var? Bəs məzhəb alimləri ilə İmam Buhari'nin nə qədər fərqlilikləri var? İmam Buhari'nin sahi əsərinə baxanda İmam Buhari İmam Müslimdən fərqli olaraq ə, həm kitabına müqəddimə yazıb, həmçinin də kitabın ə, daha doğrusu İmam Buhari müqəddimə yazmıb, üzr istəyirəm. Müqəddiməni İmam Müslim yazıb. İmam Buhari kitabına ə, bablar verib. Yəni ki, fulan mövzu haqqında kitab, fulan mövzu haqqında bab. Həmin o bavlar İmam Buxarının fiqhində və həmçinin bəzi məsələlərdə bəzi məzhəb alimlərində verir, digərlərindədir. Yəni orada açıq şəkildə baris görünür ki, İmam Buxari nə qədər həris, himmətli bir adam olmuşdur. Aytdım da, və yeri gəlmişkən bir şeyə diqqətinizə çatdırım ki, çox adam elə bilər ki, İslam aləmində dəmi cəmi 4 məzhəb var. Dəmi 4 məzhəb var, bu əsla belə deyil. Bəziləri də elə güman eləyirlər ki, beş məzhəb var və həmin yəni bu gün hazırki qalan məzhəblərdən gedir, yoxsa Sufyan əs-Solinin, Mansur başqa alimlərin məzhəbi e, vaxtında olub, sonra o, digər məzhəblərlə cəm olduğu də gör, ortadan qalxıb. Hazır 4 məzhəbdən bəziləri elə bilər, zətd sadəcə bundan ibarətdir və bəziləri elə bilər ki, beş məzhəb var, biri də sələfəliyidir. Xeyr, sələfəliyi məzhəb deyil. Sələfəliyin mənhejdir, metoddur. Sələfi var hənəfidir, sələfi var şafidir, sələfi var həmbalidir, sələfi var malikidir sələfili məzhəb deyilir. Bunu qarışdırmaq lazımdır. Lakin həqiqətdə bu gündə 5 məzhəb var. Sadaladığım 4 məzhəb və əlavə olaraq hədis məzhəbi. Buna da ən böyük dəlil Buxari'nin məzhəbi, Müslim'in məzhəbi, Tirmizi'nin məzhəbi, Abu Davud'un məzhəbi. Bunların biz fikr kitablarına, sünnə kitablarına baxanda görürük ki, nə qədər məsələlərdə Onlar fəqehlərdən ən yəni fəqeh kimi tanınan məzhəb alimlərindən fərqli görüşləri olub. O, buna digər nə, nə qədər mühəddisləri misal çəkə bilər ki, onlar hədis məzhəbi üzərində olublar. Bu günləri bəzi insanlar biz hər hansı bir məzhəbə bağlanıb getmədiyimizdən dolayı bizi ittiham edirlər. Xeyr, biz əslində hədis məzhəbi üzərindəyik. Biz hədis məzhəbi üzərindəyik. Ona görə əlimizə hədis çatdısısa, o hədis bizim məzhəbimizdir. İmam Əhməd ibn Həmbəl rəhiməhullah niyə görə bir məsələdə İmam Əhmədin yeri gəlmişkən bu məsələ də mövzumuzla çox yaxından əlaqəlidir. Niyə görə İmam Əhməd ibn Həmbəl rəhiməhullah bir məsələdə 3 4 5 6 hətta görüşü vardır? Niyə görə? Çünki əlinə səhabələrdən əsərlər gəlirdi. Həmin əsəri götürərək öz rəyini söyləmədən həmin əsərlə hüküm verirdi. Məsələn gəlir ki, fulan məsələdə İbn Məsudun görüşü budur. Bir dəfə ondan hökm verildi. Bir dəfə Abdullah ibn Masudun Məsud, görüşü ilə verdi, bir dəfə Abdullah ibn Abbasın, bir dəfə Abdullah ibn Öməlin, bir dəfə və hər vaxta təbiənlərdən gələn əsərlərdən hökm verirdi böyük təbiənlərdən. Ona görə İmam Əhməd bəzərlərik ki, fəqihdir xeyli. Muhammed fəqihdir. Sadəcə İmam Əhməd hədis ahli idi. Ona görə əlinə hədislər, əsərlər gələndə onlarla rəis söyləyirdi. Onlarla fikir sürürdü. Hətta eyni alimdən belə fərqli görüşlər var buna da səbəbi Ə əməl edirəm ki, izah elədim ki, səbəbi nədir. Çünki əlinə gələn səhabənin sözü qarşısında özü sözü deməlidir. Ona görə. Və 5-ci mənbəb də var, bu da hədis əhlidir. Hədis alimlərinin, mühəddislərin məzhəbidir. Ən böyük də misal İmam Buxari rahimehullah. Ə və həminin yer gelmişkən ona deyim ki, Ə burda başqa səbəblər də var. Hamısını əhatə eləmək istəmirəm. Əgər kimisi əldə edə bilərsə, səhv eləməsə türk dilinə də tərcümə olunub. Raf ul-Mələm an Əimmetul Ələm adında Şeyx Əl-İslam İbn Teymiyenin kitabı var. Ümmətin alimlərindən qınanın qaldırılması. Yəni ki, fəqhi məsələlərdə olan ixtilaflara görə alimlər qınanmaz. Və orada bir neçə səbəblər gətirir və əsas olaraq da az öncə qeyd etdiklərimi gətirir ki, Yəni İslamda fəqihlər arasında niyə bir ihtilaflar düşmüşdür? Və o kitabı tövsiyə edirəm. Çox gözəl, əzəmətli bir kitabdır. Elə böyük kitab deyil, kitabça da demək olar. Lakin çox əzəmətli, faydalı bir kitabdır. Orda İslam alimləri arasında düşən ihtilaflardan söhbət gedir. Və həmçinin burada başqa bir məsələyə də diqqətinizin çəkmək istəyirəm. O da odur ki, elm tələbəsinin üzərinə vacibdir ki, dəliləri araşdırsın. Söhbət elm tələbəsindən gedir, avam insandan getmir. Elm tələbəsi, yəni dəlillərdən baş çıxarda bilən bir insan mütləqdir ki, dəlillərə müracirə etməsin, kör-körən təqlid etəməsin. Bu da yeri gəlmiş gəldiyin ki, məzəhbətçilərlə bizim aramızda ə, bir dartışma nöqtəsidir. Onlar bununla razı deyillər. Bunlar razı deyillər ki, var müştehid mütləq və hər kəs müştehid mütləqini təqlid etməlidir. Biz isə deyirik ki, xeyr Ayə səndə qüdrət varsa, sən məsələni araşdırmasan və dəlillərə baxmasan, neçə-neçə tələbə alimlərə müxalif olub. Məsələmə belə ən gözəl misal çəkim çoxlarına nisbət olduğu Abu Hanifa Rəhimehullahın məzhəbi. Onun tələbələri, o 2 böyük tanınmış tələbələri məzhəbin 3də ikisində İmam Abu Hanifiyə müxalif olub. Deyə bilərlər ki, bəli, onlar da özləri də müştəhid idi, bəli, onlar da müştəhid idi, onlar özləri də müştəhid mütləq idi. Amma onların özünə də xilaf olan onlardan sonra gələn hənəfi alimləri var, elim tələbələri var. Ona görə mütləqdir ki, elim araşdırılsın. Ona görə belə bir misal var İslam mədəniyyətində. Deyirlər ki, "Kem tarakal avvaluna lil axire." Yəni neçə-neçə məsələlər var ki, əvvəldəkilər sonrakılara tərk edib gediblər. İctihad qapısı həmişə açıqdır. Kimis ictihad qapısı bağlıdır, yalan deyir. İctihad qapısı açıqdır lakin müştəhitlər üçün, elim tələbəsi üçün. Elm ehli üçün araşdırmaq qüdrəti olan insandır. İkinci məsələ avam insan. Avam insan o dedikdə, yəni İslam elimlərindən məlumatsız birisi, bir dindar müsəlman, lakin İslam elimlərindən anlayışı yoxdur. Az öncə dediyim məsələlərdən adam baş çıxarda bilmir. O adam nəyindir elm ehlindən soruşur. Elm ehlindən soruşur. Əgər ona hər hansı bir şey dəlilləri ilə bəlli olduysa, təbii ki, o adam dəlillərindən də başa çıxmayacaq. Lakin ona izah olunur. Başa düşürsə, o artıq həmin alimi, o mötəbəb elməlinin elm tələbəsi nə ilə məldir? Onun sözünə etibar eləyərək onunla əməl eləməlidir. Çor Kör çoranə təqlid etmək olmaz. Allah Taala bizlərə nə İmam Əhmədi göndərib, nə Şafini, nə Maliki, nə Abu Hanifəni. Allah Taala bizlərə mütləqə tabe olmaq üçün Məhəmməd sallallahu əleyhi və səlləm-i göndərib. Alimləri təqlid edənlər bəzi olar. Mütləqən xeyr. Çünki onlar özləri belə Bizləri bundan çəkindirilmişdir. İmam Əhməd deyir ki, mənim ağzımdan nə çıxdı yazmayın. Mən düz də deyə bilərəm, xata da deyə bilərəm. İmam Şahvədir ki, mənim sözüm hədislə zidd gəlsə, mənim sözümə vurun divara, çırpın divara. Bu qədər onların isa çox gözəl bir maraqlı qəsidə də var bu barədə. Bir alim onların sözlərinin, o gözəl sözlərin qəsidə şəklində deyir. Bəli, İslam alimlərinin mövqeyi belə olmuşdur və ixtilaflarda da bu kimi səbəblər vardır. Bu kimi ixtilaflara görə alimlər qınanmazlar. Lakin dövlət hər hansı bir, yəni İslamla şəriətdən höküm verilən dövlət hər hansı bir məzhəbi götürürsə, bəli, o halda artıq qaziyə tabe olur. Bu da lahibtdir. Çünki qazi müəyyən bəlli bir məzhəb ilə getməsə, orada artıq hökm verənlə hökm verilən arasında və ya da hökm verənlə vəkil arasında mübahisə yarana bilər. Ona görə bir məzhəb seçilir ki, ixtilaflar ortadan qalsın, qalxsın. Hakim hansı görüşü seçdisə, artıq ixtilaf ortadan qalxır, hamı o görüşə tabe olmalıdır. Və ümid edirəm ki, fikrimi çatdırmağa çalışdım və məsələni izah eləyə bildim, qısa da olsa. Və Allah Subhanahu taala bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabe olanlardan eləsin və ən doğrusunu Allah